Bizim qarşımızda əsas vəzifələrdən duran biri muzeylərdə internet saytlarının yaradılmasıdır. Biz tariximizi özündə əks etdirən bütün faktları qorumalı və dünyaya çatdırmalıyıq. Belə olan halda ortaya sual çıxır. Bizim muzeylərimizin internet saytları varmı? Suala apardığı araşdırma ilə Qarabağ bölgəsindəki müxbirimiz Daşqın Güneyli cavab tapmağa çalışıb. Beyləqan Tarix Diyarşünaslıq Muzeyi 1981-ci ildə yaranıb. Burada 4445 ədəd eksponat və qiymətli məişət bəzək əşyaları sərgilənir. 30 il ərzində muzeyin yer dəyişmələri sayəsində buradakı eksponatların bəzisi itibata düşüb. Lakin son illər yeni bina ilə təmin olunduqdan sonra muzey yenidən eksponatlarla zənginləşdirilib. Bütün bunlara baxmayaraq, hələ də muzey barədə heç bir internet səhifəsində məlumat almaq mümkün deyil. Halbuki dünya təcrübəsində muzeyə getmədən də onların fəaliyyəti barədə məlumat almaq mümkündür. Qədim eksponatımızı, ən qədim yaşayış məskənimizdən tapılan hər hansı bir nümunəni biz göstərə bilmirik. Yəni halbuki bunların hər biri bizdə var. Biz çünki çox qədim tarixə malik bir xalqıq. Bunu bizim saytımız olsa, əlbəttə ki, bunu biz bütün dünyaya rahatlıqla bütün dünyaya çatdıra bilərik. Binanın ətrafında isə 1600 kvadrat metr torpaq sahəsində açıq səma altında Abidə Muzey kompleksi yaradılıb. Burada qədim Beyləqan və qədim Azərbaycan dövlətinə səyahət edə bilərlər. Bərdə Tarix Diyarşünaslıq Muzeyində isə 5000-dən çox eksponat var. Qədim əşyalar 8 müxtəlif otaqda sərgilənir. Hər bir otaq öz növbəsində ayrı-ayrı dövrləri özündə əks etdirir. Bu muzeyin də elektron versiyası tanıtımı yoxdur. Yəni muzey internet sayta malik deyil. Lakin muzeyin fond müdirinin sözlərinə görə hazırda internet səhifəsinin hazırlanması istiqamətində işlər aparılır. Muzeyin elektron saytı hazırlanır. Burada eksponatların dizaynı, onlar haqqında dolğun məlumatlar artıq tamamilə bu işlər başa çatmış. Yalnız bunun nazirlik tərəfindən təsdiq qalmışdı ki, çox yaxın bir zamanda bu təsdiqdən sonra artıq Bərdə rayon Tarix Diyarşünaslıq Muzeyinin elektron saytı digər yəni muzeylər tərəfi istifadəyə veriləcək və yəni muzeyə gəlmədən də muzey haqqında artıq məlumat toplamaq mümkün olacaq. Qeyd edək ki, Füzuli, Ağdam, Ağcabədi rayonlarında da analoji vəziyyət hökm sürür. Halbuki, muzeylərin internet səhifələrinin olması Azərbaycan xalqının çox zəngin tarixini bu gün dünya ictimaiyyətinə asanlıqla çatdıra bilər. Daşqın Güneyli, Ziya İsmailoğlu, Kamil Balakiyev, LTV, Beyləqan, Bərdə.